Biomüxtəliflik necə yaranır? Bu sualın ən sadə cavabı təkamülüdür. Biz bu cavabla kifayətlənə bilərdik. Çünki bu araşdırmanı dayandırmaqımız üçün yetərlidir. Lakin qısa videonun köməkliyi ilə biz bu mövzunu izah edəcəyik. Biz həqiqətən bu sualın cavabını tapmaq istəyirik. Bu nədir? Təkamül nədir və necə biomüxtəlifliklə nəticələnir? Mən təkamülü bir-birini izləyən iki bəssət çıxır yol formasında təsəvvür etmək istərdim. Bu iki yol nümunə və prosesdir. Qeyd edilən terminlər sadəcə heyran edici tədqiqat sahələrinə deyil, eyni zamanda bizim həyatın mövcudluğu və təkamürünün necə baş verməsi ilə bağlı bildiklərimizə artırmamız üçün də vacibdir. Birinci yol olan nümunə yolu müəyyən zaman ərzində müxtəlif orqanizmlər arasındakı münasibətləri müəyyənləşdirərək təkamürün formasını araşdırır. Bunu müəyyənləşdirmək üçün isə sizin diaqram və ya struktur yaratmağa ehtiyacınız var. Bu diaqramlar zamanla bir-biri ilə əlaqəsi olan orqanizmləri şaxələnmiş oxlar vasitəsilə ardıcıllıqla göstərir. Əldə edilən yekun sxem daha çox ailə və ya nəsil ağacına bənzəyir. Təkmül ağacı sadəcə orqanizmlər arasındakı əlaqəni deyil, həmçinin zamanla meydana çıxan və bu müxtəlif orqanizmlərin bir-biri ilə niyə əlaqəli olmasıni düşünməyimizə səbəb olan hadisələri də göstərir. Nəsil ağacı tərəfindən təsvir edilən nümunələr özlüyündə filogenetik sistematika adlandırılan ayrıca bir mövzudur. Amma gəlin bu mövzunu hələlik kənara qoyaq. Proses yolu haqqında danışmaq başlamaq üçün daha yaxşı seçim olar. Biz təkamül mexanizmi haqqında danışmaq istəyirik. Bu həqiqətən necə baş verir? Bunlar çoxlu sayda nəsillər boyunca biomüxtəlifliyin təkan vericiləridir, hansı ki, həyat ağacının budaqlara ayrılmasına, daha da budaqlanmasına səbəb olur. Darwin və hətta onun bəzi sələfləri bunu başa düşürdülər. Onlar görürdülər ki, hər şey dəyişə bilər. Həyat nümunəsi bu nəsil ağacı mövcudluq, təkamülün baş verdiyini və orqanizmlər arasındakı əlaqələrin həmin orqanizmlərin xüsusiyyətlərinə baxaraq izlənə biləcəyini və bunların ağacın hansı hissəsində olmalarından əsas olaraq necə dəyişdiyini müəyyənləşdirmişlər. Məsələn, onlar quşların qanadları, məməli və sürünənlərin ön ayaqları və hətta bütün dörd ayaqlı heyvanlar arasında bəzi ortaq əlaqələrin olduğunu göstərmişdilər. Burada ortaq nəsil var idi. Ancaq eyni zamanda o nəslər daxilində mövcud olan əlaqələr arasında dəyişiklik edə bilərsiniz. Ön ayağı qanada və ya tutucu kola çevirə bilərsiniz. Ümumi nümunələr hər şeydə aydın görünür. Lakin o zamanlar qeyd olunan mexanizmlər haqqında aydın anlayış yox idi. Proseslər bu açıq şəkildə dəyişən, lakin əlaqəli formaları necə yarandığını izah etdi. Darwin və onun müasirləri ətraflarındakı görülə bilən variasiya haqqında çoxlu məlumatlar oxudular. Hamısını görmək olurdu. Onlar başa düşdülər ki, bir növdə və ya populyasiyada olan fərdlərin hamısı bir-birinin tam sürəti deyil. Bu bəziləri üçün sürpriz olsa da, sübut hər yerdə. Hətta yarış atlarının sürəti kimi sadə şeylərdə belə var idi. Atların nə qədər sürətli qaça biləcəyi ilə bağlı fərqlər olmasaydı, yarışlar çox darıxdırıcı olardı. Yarışlar əslində sürət fərqlərinə görə atların necə seçildiyini göstərir. İnsanlar sürətli qaça bilən atları bir-birilə çarpazlaşdıraraq daha sürətli qaça bilən atlar əldə edirlər ki, bu yeni atlar da sürətli olduqlarına görə seçilirlər əlaqə ilə bu proses nəticəsində yeni bir termin ortaya çıxır seleksiya Darwin təbiətdə də eyni qaydanın keçərli olub-olmamasını düşündü. Əgər təbiət orqanizmləri seçirsə, bu necə baş verir? O təbiəti populyasiyada fərqli bitki və heyvanların forma, fiziologiya və davranışlarına diqqət yetirən zaman təbiətin yaratmış olduğu qanunuyğunluğun əhəlləşdirilmiş ot populyasiyalarında ittikləri ilə eyni olduğu nəticəsinə gəldi. Darwin burada söhbətdə əslində təkamülün arxasında əsas təkamül mexanizminin dərk edilməsinin başlanğıcının təbiî seçmə olduğunu başa düşürdü. Təbiî seçmənin mənası müxtəlif forma, davranış və fiziologiya molekullarının bəzi orqanizmlərin həyatda qalma qabiliyyətlərinin digərindən daha çox olması mənasına gəlir. Qida toplamaqda daha yaxşı olmaq, yırtıcıdan uzaq qala bilmək, günəş işığını istifadə edib enerji çevirmək, küləyə qarşı davamlılıq, güclü kök sisteminə malik olmaq Başqa sözlə desək, ətraf mühitin müxtəlif vəziyyətlərinə uyğunlaşmaq və sağ qalmaq. Darwinin əsas demək istədiyi o idi ki, bir fərdin ühun olması valideynin kimi xüsusiyyətlərə malik olan daha yaxşı nəsilləri yetişdirə bilməsi deməkdir. Xüsusiyyətlər nəsillərin ətraf mühitin müxtəlif şəraitinə uyğunlaşmasına kömək edir. Buna uyğun olan növün həyatda qalması deyilir. Əslində mən bu ifadəni əlverişli olanın həyatda qalması adlandırırdım. Çünki uyğun olan ifadəsi son nəticəni nəzərdə tutur. Haradakı bir məqsəd var, amma burada yoxdur. Hər şey nisbidir, çünki burada çoxlu gözəçlər və mübadilələr var və təbiət aləmi kimi mürəkkəb bir yerdə orqanizmlər heç vaxt hər cəhətdən mükəmməl uyğunluq səviyyəsinə çata bilməzlər. Nə qədər mürəkkəb olsa da, ətraf mühitün həmin mühitə daha uyğun olan variantları seçməsi prosesi təbiî seçmə adlanır. Eyni ilə seçilmiş variantları daha yaxşı yaşamağa, çoxalmağa və gələcək nəsillərə ötürməyə imkan verən xüsusiyyətlər isə adaptasiya deyirik. Məsələn, çöl şəraitində yetişən qırmızı ağac populyasiyasında bəzi fərdlər digərlərinə nisbətən daha hündür gövdələrə malik olurlar ki, nəticədə onlar dumanlı günlərdə qısa boylu ağaclara nisbətən daha yaxşı gün işığından istifadə edir. Uzun ağaclar fotosintez sayəsində özləri üçün qida yaratma qabiliyyətini inkişaf etdirdikləri zaman, duman kimi ətraf mühitdə baş verən dəyişikliklər qısa boylu ağacların sağ qalmasını çətinləşdirir. Bu söz növbəsində nəinki onların fərdi sağ qalma şansını artırır, eyni zamanda daha uzun qırmızı ağacların bu uzun boyluluğu növbəti nəsillərə ötürmək üçün çoxlu toxum əmələ gətirə bilmələrinə lazım olan enerjini daha asan əl çatandır. Beləliklə siz hündürlük xüsusiyyəti üçün təbii seçilmə dəyişiklikləri təqdim edə biləcək bir mühitə uyğunlaşma əldə edirsiniz. Məsələn, nəzərə almalıq ki, daha hündür ağaclar köklərdən ən yüksəkdə yerləşən budaqların ucuna qədər nəm almaqda daha çətinlik çəkə bilər və yaxud uzun olduqlarına görə fırtınalar zamanı qırılmağa daha tez məruz qala bilərlər. Eyni zamanda, bəzi bizim heç vaxt düşünmədiyimiz başqa fizioloji səbəblər də ola bilər. Daim bir şeylər baş verir. Həyat heç bir zaman sadə deyil. Məna görə bütün bu aspektlər həyatın gözəlliklərini, biomüxtəlifliyin mürəkkəbliyi ilə nəticələnən və Darwinin həyata baxışın möhtəşəmliyi adlandırdığı proseslərin davamlı qarşılıqlı təsirini ifadə etmək üçün bir araya gəlir. Bu seçti medalyonunun digər üzü də ondan ibarətdir ki, populyasiyadakı fərdlər eyni zamanda daha az uyğunlaşma qabiliyyətinə malik olduqlarına, bəzən sadəcə xəstəliklərə qarşı həssaslığa və ya yeyilməkdən özlərini qurtarmaqda yaxşı olmadıqlarına görə digərlərinin əvəzinə seçilə bilərlər. Bəzi hallarda həmin fərdlərin reproduktiv cəhətdən uğurlu olmasına mane olur. Siz indi müxtəliflik, seleksiya və adaptasiya ilə bağlı bu hekayədə çatışmayan bir elementin olduğunu fərqinə vara bilərsiniz. Darwin də bunun fərqinə varmışdı. O çox ağıllı idi və o tamamilə tam dərk edirdi ki, orqanizmlərin bu seçilmiş əlamətləri, uyğunlaşmaları öz nəslərinə ötürməsinin bir yol olmalıdır. Əks halda bu işləməzdi. Seçilmiş fərdlərin nəslərinin uğurla hesab edilən valideyn və əştatların xüsusiyyətlərini alması üçün bir yol olmalı idi. Darwinin yaşadığı dövrdə bu mexanizm üçün yaxşı izah yox idi. Bunun uzun müddət sonra alimlər informasiyaların genetik materialda necə toplandığını və növbəti nəslərə necə ötürüldüyünü izah edə bildilər. Bu gün bizim təkamül prosesi haqqındakı ətraflı anlayışımız Darwinin və genetikaçıların kəşfləri üzərində qurulub. Hamsını bir araya gətirmək üçün indi geriyə qayıtsaq görərik ki, bütün bunları işləməsi üçün bir neçə fərqli şey baş verməlidir. Bir populyasiyanın fərdləri arasında təbii müxtəliflik olmalıdır. Müəyyən müxtəlifliklərə malik olan fərdlərin inkişaf etmiş çoxalmasının lehinə və əleyhinə seçim edə bilən təbii qüvvələri sahib olmalı və bu seçilmiş variansların öz nəslərinə və onların da gələcək nəslərlərə ötürülməsi mexanizmi olmalıdır. Bu sədənlaşmalar mahiyyətçə təkamülün baş verməsi üçün həqiqətən ehtiyacınız olan hər şeydir və bu əsas prinsiplərdən biz yerin biomüxtəlifliyinin əsas hərəkətverici qüvvəsinə çevrilən bütün amillər arasında bütün mürekkəb qarşılıqlı təsvirləri və əlaqələri əldə edirik.